Bir daha herkese salamlar. Belə bir Mercedes də var. 2016 6-cı ay 2 motordur bu. Bu da ideal maşındır. 107 min probekdədir. Normal bir maşındır. Tam bez kraskadır. Yenə dediyim kimi, yəni bu Almaniyadan gələn maşınların hamısı bez kraska gəlir deyim, biləsiniz. Bu maşının salonu superdir. Bir şey deyim, xatırladım ki, Almaniya, Avropa ölkələrində hələ qış fəsindən çıxış eləməyiblər. Hazırdakı bütün maşınlar, reklam elədiyim maşınların təkərləri qış təkərləridir. Hamısında yay təkərləri üstündə verirlər, amma gətirməyə söz vermirəm. Çünki Türkiyədən buraxmırlar təkərləri keçirməyə. Hazırda bu maşında üstündə 4 dənə yay təkəri də var. Bu da salonuna bax. Mercedesdir də, adı üstündə Mercedes super maşındır. Salon super səliqəli. 107 min probekdə 2 motor. 49 min manata Azərbaycana təhvil verə bilərəm Azərbaycan nömrəsinə. Bu yay təkərləridir, amma söz vermirəm gətirə bilməyə, gətirməyimə.